çox ciddi bir problem nədən ibarətdir? Əvvəla pulsuzluq da islahatlara ağır bir, çətin bir element yaranır. İslahatların aparılması pul tələb edir. Ancaq eyni zamanda böyük miqdarda da pul yenə islahatlara mane olur. Çünki dövlət büdcəsinin imkanları artdıqca, səhiyyəyə də bu sektora pul ayrıldıqca o pulların bölünməsi üzrə maraqlar toqquşması yaranır. Azər müəllim, salam. Xoş gördük sizi. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Xoş gördük. Mən istəyirəm bugünkü söhbətimizə icbari tibbi sığortadan başlayaq. Çünki 2021-ci il Azərbaycanda həm də bütün ölkə ərazisində icbari tibbi sığortanın tətbiq edilməsi əlamətdar oldu. Qısaca məlumat verim ki, bu nədir izləyicilərimiz üçün? MUZ-la işləyənlər, rəsmi əmək müqaviləsi ilə işləyənlər hər ay gəlirinin 2% məbləğində, fərdi sahibkarlar isə 10 manat məbləğində sığorta haqqı ödəyirlər. Digər əhali qrupları üçün isə bu vəsait dövlət büdcəsi hesabına qarşılanır hələ ki və bu şəxslər 2550 adda tibbi xidmətdən istifadə etmək haqqı qazanırlar. Amma maraqlıdır ki, bu icbari tibbi sığorta 2021-ci ildən bütün ölkə üzrə tətbiq edilsə də, bununla bağlı qanun hələ 1999-cu ildə qəbul edilmişdir. Ona görə mənə maraqlıdır, sizcə niyə hökumət bu icbari tibbi sığortanın tətbiqini 20 ildən çox gözlətdi və yaxud hal-hazırda hansı iqtisadi və ya digər səbəblərdən artıq bu qərar qəbul edildi ki, biz bu icbari tibbi sığorta sisteminə keçməliyik? Məsələ ondan ibarətdir ki, deməli, icbari tibbi sığorta bu il aprelin 1-dən bütün ölkə boyu tətbiq olunur. Ötən ildən, 2020-ci ildən mərhələ-mərhələ rayonlar üzrə tətbiqinə başlanıldı və belə deyək, pandemiyası ki, əslində keçən il tam başlamalı, pandemiya səbəbindən ona hissə-hissə keçirdilər və bu il aprelin 1-dən bütün ölkə boyu yayılmağa başlayıb. Ancaq yanvarın 1-dən dediyiniz kimi artıq sığorta ödəyiciləri və sığortaçılardan pul yığılmağa başlayıb. Orada da deyindiyiniz miqdardan bircə o var ki, qeyri-neft, qeyri-dövlət sektorunda bu il 1%-dir, gələn ildən o da 2% olacaq. O ki, qaldı icbari tibbi sığortanın tətbiqinə, bəli, icbari tibbi sığortalar haqqında qanun bizə 1999-cu ildə qəbul olundu. Ancaq qanun qəbul olunması hələ bütövlükdə belə bir islahata getməsi üçün zəruri olan bütün sənədlərin olması demək deyildi. Yəni bu çox mürəkkəb bir islahatdır, sosial islahatdır. Cəmiyyətin demək olar bütün təbəqələrini əhatə edən, çox böyük maraqlara toxunan bir islahatdır. Ona görə də sadəcə bir qanun, özdə o qanun əslində o vaxt çox bəsit hazırlanmışdı. Yəni ümumi niyyət adlı bir qanundur ki, belə bir şey olsun. Dövr ağır dövrdür xüsusilə, yəni dövlət büdcəsi imkanları məhdud olan dövr idi. Əslində ondan dərhal sonra səhiyyə islahatları üzrə bir xüsusi komissiya yaradıldı, böyük dövlət komissiyası idi. O komissiya islahatların bütün o proqramını hazırlamalı idi. Və o istiqamətdə hətta 2001-ci ildən başlayaraq Dünya Bankının böyük bir layihəsi həyata keçirildi, pilot layihə ki, səhiyyədə islahatlar necə həyata keçirilsin, hansı istiqamətdə 5 illik bir layihə idi. İslahatların müəyyən konturları haqqında o vaxtdan o icbari tibbi sığorta, o sığorta haddi, hansı qruplardan necə sığorta toplanmalıdır məsələləri gündəmdə idi və ən ağır məsələlərdən biri də xüsusilə işsizliyin çox olduğu bir dövrdə işçi əhalinin necə sığortaya cəlb olunması məsələləri idi. Və bu proses uzandı, yəni qərar vermək çətinləşdi. Gəldi 2007-ci ildə hətta prezidentin xüsusi bir sərəncamı da oldu. Səhiyyədə maliyyə islahatları və icbari tibbi sığortaya keçməklə bağlı. 2008-in əvvəllərində konsepsiya təsdiq olundu. Nazirlər Kabinetinin hətta belə deyək ki, iş planı, fəaliyyət planı təsdiq olundu ki, hansı ardıcıllıqla bu həyata keçiriləcək. Orada da nəzərdə tutulmuşdu ki, 2012-ci ilə qədər ölkədə əsasən icbari tibbi sığortaya keçid həyata keçiriləcək. 2007-ci ildə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi də yaradılmışdı Nazirlər Kabinetinin nəzdində. Ancaq məsələ ondan ibarət bir tərəfdən ölkəyə böyük neft pulları gəlməyə başlamışdı. Burada çox ciddi bir problem nədən ibarətdir? Əvvəla pulsuzluq da islahatlara ağır bir, çətin bir element yaranır. İslahatların aparılması pul tələb edir. Ancaq eyni zamanda böyük miqdarda da pul yenə islahatlara mane olur. Çünki dövlət büdcəsinin imkanları artdıqca, səhiyyəyə də bu sektora pul ayrıldıqca o pulların bölünməsi üzrə maraqlar toqquşması yaranır. Və həmin bu islahat prosesi də ölkədə bütövlükdə səhiyyə sistemində çox ciddi dəyişikliklər nəzərdə tutulurdu. Ona görə də
Bir tərəfdən də qurumlararası maraqlar toqquşması ki, Maliyyə Səhiyyə Nazirliyindən ayrılsın, nə bilim burada və bu proses demək olar ki, baş tutmadı. Sonra nəhayət bu proses 2013-cü il prezident seçkiləri ərəfəsində yenidən gündəmə gəldi. Və qərar verdilər ki, artıq belə deyək ki, bu islahata getmək lazımdır. 2014-cü ilin ikinci yarısında maliyyə böhranı dünyada baş verən, yəni neftin qiymətinin aşağı düşməsi, 2015-də hökumətin üzləşdiyi ağır durum və axır ki, hökumət bu islahatlara getmək qərarını aldı. Yəni artıq 2016-cı ildən ciddi şəkildə bu istiqamətdə addımlar atıldı, pilot rayonlar müəyyən edildi. Əvvəlcə Yevlax və Mingəçevirdən, sonradan Ağdaşda buna əlavə olundu və belə deyək ki, bu proses hazırlıq mərhələsinə getdi və bu mərhələdə həm qanunda ciddi dəyişikliklər oldu, özdə sürətli dəyişikliklər getdi, hər ildə müəyyən dəyişikliklər getdi, müəyyən mexanizmlər hazırlandı və nəhayət 2020-dən bu prosesə start verildi. Yəni əslində burada bu qədər ləngimənin bir sıra səbəbləri var. Burada bir tərəfdən həqiqətən də zəruri sənədlərin hazırlanması, baxmayaraq ki, bayaq Dünya Bankının birinci layihəsi dedim, ondan sonra Dünya Bankının ikinci bir layihəsi olmuşdu. Bu istiqamətdə ailə, belə deyək ki, həkiminə keçid istiqamətində müəyyən işlər həyata keçirilmişdi. Tibbi klinik protokollar deyirlər ki, bu proses çox önəmlidir. Onların hazırlanması istiqamətində işlər gedir. Ancaq bütün hallarda ən ciddi məsələ burada qurumlar arası ziddiyyətlər məsələsi idi. Çünki Səhiyyə Nazirliyi həm səhiyyə xidmətinin göstərilməsi, həm səhiyyə siyasətini həyata keçirən, həm maliyyələşmə funksiyalarının əlində cəmləşmişdi və istəmirdi əlindən keçsin. İcbari Tibbi Sığorta Agentliyi ayrıca bir qurum olmalı idi. Və təəssüf məsələn bu gün də biz Səhiyyə Nazirliyindən səhiyyə belə deyək siyasətini həyata keçirmə funksiyası qalıb. Ancaq tibbi maliyyələşmə funksiyasından tibbi xidmətlərin göstərilməsi yenə bir qurumun əlində cəmləşib. Əslində bu da islahat mahiyyətinə ziddir. Onlar deyirlər ki, bu müvəqqəti bir prosesdir. Ancaq bizim belə deyək ki, hələ ki müşahidələrimiz göstərirlər ki, bunun nə qədər müvəqqəti bir proses olduğunu özləri də bilmirlər. Və ən vacibi bu proses bilirsiniz, burada bütün cəmiyyət iştirak edir. Burada həkimlər burada maraq tərəfidir. Hələ ki, xüsusilə həkimlər tərəfindən bu islahatların dəstəklənməsində bir ciddi maraq görünmür. Çünki bunda öz səbəbləri var. Elə mexanizmlər işlənməlidir ki, hakimin bu islahata stimullaşdırsın. Təəssüf ki, o hələ görünmür. Azər müəllim, 2000-ci illərin ortalarından sonra nə vaxt ki, Azərbaycana böyük neft gəlirlər gəldi, rəsmi rəqəmlər də göstərir ki, büdcədən səhiyyə istiqamətinə ayrılan xərclərində ciddi artım qeydə alınır. Amma digər tərəfdən Dünya Bankının Azərbaycanda əhalinin səhiyyə xərcləri ilə bağlı rəqəmləri var. Həmin rəqəmlərdə görünür ki, 2002-ci ildə Azərbaycanda tibb üçün xərclənən hər 100 manatın 72 manatını vətəndaşlar özləri ciblərindən ödəyirdilər. Və baxmayaraq ki, həmin müddət ərzində büdcədən səhiyyəyə ayrılan pullar artdı və onu da nəzərə alaq ki, həmin dövrdə dövlət tibb müəssisələrində bəzi tibbi xidmətlər pulsuz idi qanuna görə. Amma ən son 2018-ci ilin məlumatında yenə də bu rəqəm 78 manat. Yəni Azərbaycanda tibb xərclərinin təxminən 80% yaxını vətəndaşlar ödəyir. Halbuki Ümumdünya Səhiyyə Təşkilatı bunun 20% həddində olmasını tövsiyə edir. Sizcə niyə Azərbaycanda tibb xərclərini, baxmayaraq ki, dövlət müəssisələrində pulsuz tibb təklif edilirdi xidmətləri, əsasən vətəndaşlar ödəyir və bu niyə böyük pullar ayrılmasına baxmayaraq həmin illərdə səhiyyə sisteminə bu vəsait artmaq əvəzinə daha da artıbdır? Burada iki maraqlı tendensiya var. Doğrusu çox maraqlı rəqəmləri qeyd etdiniz. Birincisi, həqiqətən də 2002-ci ilin Dünya Bankının hesablamalarında Azərbaycan bizdən ödənişlər 73-75% aralığında idi. Həmin vaxt aparılmış tədqiqatlar göstərirdi. Sonradan bayaq dediyim kimi Dünya Bankının tədqiqat gəldi, bura layihəsi gəldi. Müəyyən əlavə xərclər hesabına tədricən əhalinin cibdən ödənişlərinin xüsusi şəkli azalmağa başladı. Burada həm bir tərəfdən həm ərəfədə əhalinin vəziyyətinin çox ağır olması vacib bir məqam idi. İkinci bir tərəfdən isə ən azı ölkədə səhiyyə xərcləri yalnız dövlət deyil, həm də kənar təşkilat, Dünya Bankı və digər qurumlardan vəsait gəldiyinə görə həmin o nisbi strukturda bir dəyişiklik baş verdi. 2007-yə qədər tədricən azalma baş verdi. Ancaq dediyiniz kimi artıq 2003-dən, 2005-dən əsaslı sürətlə ölkəyə pul gəlməyə başladı və tədricən
dövlətdən ayrılır, vəsaitlər artdı. Ancaq başqa bir tendensiya baş verdi. İndi ölkəyə böyük neft pulları gəlməsi ölkədə iqtisadi fəallığı artırdı. Yəni bu da var. Əhali müxtəlif yollarla əhalinin cibinə pul gəlməyə başladı. Və bu dövrdə Azərbaycanda tibbi özəl səhiyyə çox sürətlə inkişaf etməyə başladı. Yer gəlmişkən indi Azərbaycanda özəl səhiyyə dövlət səhiyyəsindən daha güclüdür. Yəni əslində əhatə dairəsi baxımından mən bunu bir hipotez olaraq söyləyirəm, çünki tədqiqatım hələ yoxdur. Ancaq fakt ondan ibarət özəl səhiyyənin inkişafı artıq o cibdən ödənişlər deyəndə söhbət nədən gedir? Yəni dövlətin ödədiyi pul ya da əhalinin rəsmi olaraq öz cibindən ödədiyi pul və özəl səhiyyə aydın məsələdir ki, cibdən ödəniş kimi gedir. Və bunun nəticəsində cibdən ödənişlər artmağa başladı. Özdə o vaxt sistem necə qurulmuşdu? Baxmayaraq hətta dövlət müəssisələrinə gedəndə həmin o belə deyək ki, əmrlə hətta 2008-ci ildə dövlət səhiyyəsində bir çox xidmətlər ümumiyyətlə pulsuz olması əmri verilmişdi. İnsanlar cibdən ödəniş edirdilər, qeyri-rəsmi ödəniş edirdilər. Ancaq əksər hallarda sistem elə qurulmuşdu ki, dövlət müəssisəsinə gedən pasiyenti də həkimlər göndərirdilər özəl xəstəxanaya əməliyyat üçün digər üçün. Və nəticədə özəl tibbdə xərclər sürətlə artdı əhalinin. Və bunun nəticəsində də dediyiniz kimi artıq 2012-ci ildən sonra yenidən 2007-ci ildən sonra yenidən həmin o əhalinin cibdən ödənişlərin payı artdı və yenə gəldi ki, biz həmin duruma ki, hazırda da təqribən 75-78% cibdən ödənişlər var. Əslində bax bu çox ciddi bir məqam idi islahatlara başlayanda. Yəni əhali faktiki olaraq ya da dövlət qurumunda ya da özəl qurumda tibbi ödənişlərin böyük əksəriyyətini cibdən eləyirsə və yaxud müalicə üçün xaricə gedirsə, deməli burada biz tibbi sığortanın tətbiqinə başlayarkən bu amili nəzərə almaq lazımdır. Biz 2550 tibbi xidməti pulsuz təqdim edə bilmiriksə, bunu mümkün qədər sıxmaq lazımdır məncə. Və elan olunan az sayda xidmətlə, ancaq insanlar hər yerdə görməlidirlər, doğrudan bu tibbi xidmətləri onlar pulsuz əldə edə bilirlər ibarət tibbi sığorta ilə. Bu inam artıran bir amildir. Ancaq indi 2500-lərdən çox xidmət növü salınıb. İnsanlar gedirlər, ancaq hələ də ödənişlər, cibdən ödənişlər qalmaqda davam edir və ona görə də indi bunun səbəbləri də var təbii ki. Bu da bir inamsızlıq yaradır ki, islahat gedir, mənasız bir şeydir. Yəni belə bir fikir formalaşdırır. Bir maraqlı məqam da odur ki, bu insanların maaşlarından ödədiyi sığorta haqları ilə bərabər, dövlət büdcəsindən ayrılan vəsaitlə bərabər həm də qanunda nəzərdə tutulur ki, yanacaqlara, spirtli içkilər, enerji içkiləri, tütün məmulatlarının da aksiz vergisinin bir hissəsi yenə bu icbari sığortaya ayrılacaq. Və bu o deməkdir ki, səhiyyə sisteminə ayrılan ictimai vəsaitin həcmində böyük bir artım baş verəcək. Bu da təbii ki, şəffaflıq və hesabatlılıqla bağlı suallar ortaya çıxarır. Siz necə düşünürsünüz? Bu yeni tətbiq olunan sistem, hansı ki, böyük bir vəsait bura yönəldilir, şəffaflıq və hesabatlılıq baxımından nə qədər yaxşı səviyyədədir yazılıb? Birinci vəsaitin böyüklüyü ilə bağlı. Bayaqki sualda da əgər diqqət edirsinizsə dediniz ki, 2008-ci ildən başladığında səhiyyə ayrılan vəsaitlər ciddi şəkildə artmağa başlayıb. Əvvəla artım əvvəlki illə müqayisədə artım ciddi görünür. Ancaq öz-özlüyündə səhiyyənin tələbləri baxımından orada ciddi bir vəsait yox idi. Niyə ki, dövlət büdcəsində səhiyyə xərclərinin payı 3%-dən heç vaxt artım olmayıb, 3% civarında olub. Yəni normal ölkələrdə bu kifayət böyük bir faizi 7-8% çıxır. Yəni böyük bir şeylərlə bağlı. İkincisi, ümumi daxili məhsulda səhiyyə xərclərinin dövlət səhiyyə xərcləri 1% civarında olub. Ancaq dünya üzrə orta göstərici yenə də ortalama 4% civarında olmalı. Yəni görürük ki, elə bir böyük vəsait deyildi. Yenə əvvəlki illərlə müqayisədə artım olduğu həmin dövrlərdə, yəni 2008-dən 2015-ə qədər olan dövrdə səhiyyə sektorunda səhiyyə işçiləri ölkədə ən aşağı əmək haqqı alan işçilər olub. Ən aşağı əmək haqqı səhiyyə sektorunda olub. Yəni statistikada bunu hər kəs görə bilər. Yəni bu ciddi bir narahatlıq doğuran məqam idi. Yəni o həmin dediyimiz artımlar, yəni əvvəlki illərlə müqayisəsində ciddi bir dəyişiklik yaratmırdı. Və yaxud həmin dövr üçün belə deyək də, orada məsələn artım yaradan elementlərdən biri nədən ibarət? Tədricən pulsuz dərman təminatına fikir verin. Məsələn 2013-cü ildə 25 milyon manat pul ayrılmışdı. Söhbət xüsusi proqramlar çərçivəsində olan dərman təminatından getmir. O ayrı, orada da var idi. Məsələn, böyrək çatışmazlıq xəstəlikləri, onkoloji xəstəliklər, şəkər xəstəlikləri, bunların dərman təminatı ayrıca proqramlardan. Sadəcə olaraq xəstəxanalara və poliklinikalara, həmin gələn o pasiyentlərə pulsuz dərman təminatı üçün 25 milyon manat pul ayrılmışdı. O pul həqiqətdə onun çox cüzi bir hissəsi ya o məqsədi sərf olunur, ya yox. Yəni vəsaitin böyük bir hissəsi aydın məsələdir ki, mənimsəndirdir. Bu gözlə görünən bir hal idi.
İndi növbəti məqamda icbari tibbi sığorta məqamında ki, ciddi bir vəsait gəlir. Bir tərəfdən burada iki element var. Bir tərəfdən düzdür, bu gün məsələn Azərbaycanda həmin o muzla işləyənlərin böyük əksəriyyəti 500-600 manat aralığında, təqribən 530 manat əmək haqqı alanlar siyahısındadır, təqribən 70%. Ancaq fərz eləyək ki, bu gün 1000 manat əmək haqqı alan bir şəxs 2% məsələn sığorta haqqını ödəyəndən il ərzində 240 manat icbari tibbi sığorta haqqı ödəyir. 240 manat da ona işləyən təşkilat verir. Yəni bu hardasa 480 manat pul verir. Kifayət qədər ciddi bir vəsait. Yəni fərdi ödəniş baxımından. Ancaq ümumi səhiyyə baxımından artım nə qədər ciddidir? Belə deyək, təqribən səhiyyə sistemində həmin dövr üçün nəzərdə tutulan vəsait, yəni 900 milyon dövlət bunu tibbi sığortalayır. Əlavə tibbi sığorta olaraq toplanan vəsait sizin dediyiniz o belə deyək artımlarla bir yerdə 1.4 milyard manata yaxınlaşan bir vəsait eləyir. İndiki mərhələ üçün hələ ki. Təbii ki, əvvəlki ilə müqayisədə təqribən belə deyək 70-80% artım var. Burada məsələ iki tərəfdən yanaşır. Birincisi, bu artımlar nə dərəcədə səhiyyənin, tibbin pulsuz xidmət göstərməsi üçün tələblərini ödəyir. Nə dərəcədə bu gün həkimlərin stimullaşdırılması var. Bu çox önəmlidir. Həkimin düzgün stimullaşdırılması. Stimullaşdırma sistemi ilə tanışlıq göstərir ki, həkimlər hələ də mövcud mexanizmlər, yəni təklif olunan mexanizmlərdən narazılıq var. Bunu adi bir hesablamalarla da göstərmək mümkündür, çətin bir element deyil. Sizin dediyiniz şəffaflıq, hesabatlıq məsələsi gündəmə gəlir. İndi təsəvvür edin, bayaq dediyimiz məsələyə gəlirik. Ölkədə islahat həyata keçirilir. Faktiki bir yeni fond yaradılıb. Sığorta fondu, tibbi sığorta fondu. Bu prinsip etibarilə həmin Dövlət Sosial Müdafiə Fondu kimi, işsizlikdən sığorta fondu kimi bir fonddur. Dövlət büdcəsindən ayırmalar var, qurumlardan, vətəndaşlardan ayırmalar var. Nə tələb olunur? Tələb olunur, bunun ayrıca büdcəsi olsun, Milli Məclisin təsdiqinə verilsin və bu bizim icmal büdcəmizə daxil edilsin. Elə deyilmi? Ancaq bu il 2022-ci ilin dövlət büdcəsi təqdim olunanda icmal büdcədə biz icbari tibbi sığorta fondunu görmürük. Nəinki onu görmürük. Hətta səhiyyədə icbari tibbi sığorta ayrılan vəsait səhiyyə xərclərində digər xidmətlərin göstərilməsi bölməsində göstərilir. Niyə icbari tibbi sığorta fondu bir fond olaraq ayrıca göstərilmir, onun gəlirləri, xərcləri niyə təqdim olunmur? Bu həmin sizin dediyiniz şəffaflıq məsələsində ciddi problem olduğunu göstərir. İkinci bir tərəfdən icbari tibbi sığorta fondu ayrıca fond kimi göstərilsə də vəsaitlər keçir icbari tibbi sığorta dövlət agentliyinə. Niyə? Agentlik özünü idarə etmə xərci var. Dövlətdən alsın, ayrıca büdcədən alsın, ayrıca göstərilsin. Və yaxud hətta fonddan ayrılsa belə ayrıca göstərilsin. Ancaq icbari tibbi sığorta fonduna daxil olmalar və onun xərcləri zəhmət çəkib onun büdcəsi qurulsun və ayrıca hesabat təqdim olunsun. Necə ki, Dövlət Neft Fondunun hesabatı var, illik. Bax, o cürdə icbari tibbi sığorta fondunun hesabatı olmalıdır. Və bu hesabatda ümumi xəstəxanalar üzrə deyil, ayrı-ayrı bölgələr üzrə, hətta ayrı-ayrı xəstəxanalar üzrə onların aldıqları vəsaitin həcmi də göstərilməlidir və insanlar öz ödədikləri vəsaitin hara və necə xərcləndiyini görməlidirlər. Yəni, bu çox ciddi bir, belə deyək ki, tələb olaraq bu gün gündəmdə olmalıdır. Son illər ölkədə müşahidə olunan bu səhiyyə sisteminə bağlı hallardan biri o idi ki, insanlar tibbi xidmətlər almaq üçün xarici ölkələrə gedirdilər. Hətta bu Dövlət Statistika Komitəsinin pandemiyadan əvvəlki 2019-cu il rəqəmlərindən görünür ki, 270 min səfər sırf tibbi xidmətlərlə bağlı baş verir ölkədən xarici. Maraqlıdır bu yeni sistem və bir məqamda var ki, bu insanların xaricə getməyə yəqin ki, keyfiyyət və qiymətin, keyfiyyətin yüksək, qiymətin isə daha aşağı olması da bağlıdır. Bu yeni sistem Azərbaycanda tibb xidmətlərinin qiymətinə xüsusilə özəl sektorda necə təsir edə bilər? Bu yaxınlarda daha bir qərar qəbul edildi. Artıq səhiyyə sistemində 500 manatdan yüksək ödənişlər mütləq nağdsız formada həyata keçirilməlidir və əlavə dəyər vergisini geri almaqla bağlı platformaya tibb xidmətləri də əlavə olundu. Bu icbari sığorta tətbiq olunandan sonra sizcə xaricə müraciət edən xəstələrin sayında azalma müşahidə oluna bilərmi və həmin onların xaricə getməyinə səbəb olan yüksək qiymətlər və keyfiyyətin nisbətən aşağı olması necə dəyişə bilər? İcbari tibbi sığortanın tətbiqi, indi biz onun bütün o elementləri haqqında yəqin burada danışma imkanımız yoxdur. Bir məsələ var. Təbii ki, məsələn, bu gün icbari tibbi sığortadan müşahidələr göstərir ki, bir sıra çox bahalı xidmət növləri var ki, onu artıq icbari tibbi sığortaya salmaq mümkün olur. Yəni, ancaq orada çox vacib bir məqam var. Siz növbəyə yazılmalısınız. Yəni, bu növbə ilə olur. Növbə uzun müddətli ola bilir. Yəni, bu icbari tibbi sığorta tətbiq olunduğu bir çox ölkələrdə olur.
Əgər insanlar tez təcili bunu olmaq istəyir, yəni elə müalicələr var ki, yəni həmin müalicə təcili olunmalıdır. Ancaq buna onun imkanı yoxdur. Bu halda təbii ki, yenə də xarici səfərlər qaçılmaz olur ya da daha bahalı xidmət göstərilməsi. Ancaq xarici səfərlə bağlı bu çox önəmlidir. Hətta o statistika özü belə yalnız doğrudan da getdiyin səbəbini qeyd edənlər üzrədir. Ancaq insanlarımız daha çox ola bilər heç qeyd eləməsinlər onlar tibbi məqsədlər üçün getdiyini. Və burada mən tamamilə razıyam, iki səbəb var. Bir, xidmətin keyfiyyəti, ikincisi isə qiymətlər. Təəssüf Azərbaycanda tibbi xidmətlərin səviyyəsi çox yüksəkdir. Özdə bu qədər özəl sektorun inkişaf elədiyi bir vəziyyətdə də yüksəkdir və təsadüfi deyil ki, məsələn siz bu gün əgər ölkə televiziyalarını izləsəz, reklamları izləsəz, ən çox reklam olunan sahə səhiyyə sahəsidir. Tibb müəssisələridir, özəl tibb müəssisələri və yaxud dərmanlardır. İndi burada bir tərəfdən icbari tibbi sığortanın tətbiqi həqiqətən nə dərəcədə insanların naminə yaradacaq və göstərilən tibbi xidmətlərin keyfiyyət məsələsi nəzarət imkanları yaranacaq. Çünki icbari tibbi sığortanın tətbiqinin ən böyük effektlərindən biri əgər maliyyə əlçatanlığını təmin etməkdirsə, digəri də məhz keyfiyyətə nəzarət mexanizmidir. Çünki indiki halda həkimlə pasiyent arasında olan münasibətə pasiyentin nəzarət etmə imkanı yoxdur. Yəni o doğru mu müalicə yazdı digər. İndi icbari tibbi sığorta bu problemi aradan qaldırmalıdır. Prinsip etibarilə mahiyyəti belədir ki, ödəyici kənarda olduğuna görə pasiyent gedib həkimə müraciət edib, həkim müalicəni yazandan sonra bütün bu resepti göndərir icbari tibbi sığortaya. İcbari tibbi sığorta bunun nə dərəcədə doğru müayinə olduğuna baxır və onun əsasında ödəyir. Yəni mexanizm, nəzarət mexanizmi qurulmasına gedib. Nə dərəcədə bu əməl olunacaq? Bu bir. Yəni bu nəzarət o qədər də asan məsələ deyil. İnstitusional baxımdan bu nə qədər ona imkanı var icbari tibbi sığortanın, o sual doğurur. Yəni ki, bu zaman tələb edəcək. İkincisi, Azərbaycana gətirilən dərman, Azərbaycanda dərmanların keyfiyyət məsələsi çox ciddi dayanır. Fikir verirsə, həkimlər də dərman yazanda tapşırır ki, yəni ən azı hətta tanışlıqla olsa belə, məsələn, filan ölkənin dərmanını alın, yaxud filan belə deyək şeydən alın. Bu əvvəlkidən fərqli olaraq, məsələn, əvvəl bu həkimlə müəyyən tibb dərman müəssisələri arasında razılaşma olacaq. İndiki o deyil. İndiki sadəcə olaraq ölkədə dərmanların qiymətinin tənzimlənməsinə başlanandan bəri ölkəyə gətirilən dərmanların molekul tərkibində olan dəyişikliklərdir. Dərmanların qiyməti çox yüksək qalxıb, ancaq molekul tərkibi dəyişib və alınan dərmanların müalicə səviyyəsi aşağıdır. Yəni bunu mən demirəm, bunu tibb işçilər də deyir, bunu bütün müşahidələr göstərir. Belə bir vəziyyətdə insanlar bir çox halda görürsünüz nə qədər xaricdən dərman gətirilməsi halı var. Yəni bu da geniş yayılıb. Və nəhayət üçüncüsü, bəli, nə qədər ki insanların ölkə daxilində səhiyyəyə etibarı yoxdur. Yenə də bu da çox ciddi bir məqamdır. Çünki istənilən şəxs ölkə daxilində həkimə getmək istəyərkən tanış həkim axtarır. Kiməsə zəng eləyir ki, mən belə bir xəstəlik var, tanış həkim. Çünki öz-özlüyündə bir institut olaraq həkimə etibar məsələsi var. Mən demirəm, ölkədə doğrudan da kifayətlər yaxşı həkimlərimiz də var. Yəni bu şey ancaq onunla belə əhalinin də sayı çoxdur. Yəni o baxımdan bax bu həkimə inam qaytarılması məsələsi çox önəmlidir. Bununla yanaşı bu tövlədə səhiyyə sisteminin necə qurulmasından asılı. Təəssüf ki, Azərbaycanda hələ də səhiyyə qurumları arasında, yəni bu səhiyyə siyasət sisteminin təmin edən qurumlar arasında biz əlaqəni görmürük. Qurumlar arası maraqlar ziddiyyəti çox güclüdür. Məsələn, Səhiyyə Nazirliyi hələ də səhiyyə siyasətini həyata keçirən əsas qurum olduğunu unudub sanki. Bir sual göndərirsən, siyasətlə bağlı deyir, bunu İcbari Tibbi Sığorta Agentliyinə göndər. İcbari Tibbi Sığorta Agentliyi səhiyyə siyasətini hazırlayan qurum deyil. Onlar səhiyyə siyasətinə cavabdeh deyil. Səhiyyə siyasətinə Səhiyyə Nazirliyi cavabdehdir. Xəstəxanalara biz bayaqları məsələ qaldı, dedik ki, icbari tibbi sığorta əslində qalsa tibbi xidmətləri göstərən qurum deyil, ancaq təbib tibbi xidmətləri göstərən qurum da icbari tibbi sığortanın tərkibinə daxildir və deyirlər bu keçid dövrü üçündür. Ancaq yenə sual göndərir ki, bu keçid dövrü nə qədər olacaq, nə vaxt səhiyyə müəssisələri müstəqilləşəcək, deyir hələ məlum deyil. Yəni o belə deyək ki, islahatın gedişi bəlli deyil. Yəni o baxımdan sizin qoyduğunuz sual ki, bizim səhiyyə əslində qalsa ümumiyyətlə xidmət əldə etməsi üçün ölkələr arasında bu cür gediş-gəlişlərin olması normaldır. Ancaq bir var ki, insanlar ölkə daxilində onların arzuladığı xidməti belə deyək ki, müəyyən xidmət növlərini əldə edə bilmədiyinə görə bu səyahətlər edilsin. Bir də var bu hal kütləvi hal alsın. Məsələn, İrana, Türkiyəyə müalicə üçün gedişlər sürətlənsin. Yəni bu baxımdan o taleyi həll edən məsələ icbari tibbi sığorta islahatlarının necə getməsindən asılı olacaq.
Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.